Müdafiə Nazirliyi Laçın istiqamətində sərhədi pozaraq ərazilərimizi minalamağa cəhd edən düşmənin terrorçu diversiya qrupunun bir üzvünün əskərlərimiz tərəfindən saxlandığı məlumatını yayıb. Bundan öncə Kəlbəcərin Armudlu kəndi ərazisində bənzər belə hadisə, eləcə də başqa bir istiqamətdən erməni diversantları ərazilərimizi minalamağa cəhd etmişdilər. Mövcud vəziyyətlə bağlı Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlunun fikirlərini öyrəndik. Politoloq bu kimi halların davam etməməsi üçün birmənalı olaraq Laçın dəhlizinin bağlanması lazım olduğunu bildirdi. Ermənistan müharibədə ağır məğlubiyyətlə üzləşsə də, canlı itki versə də, hərbi texnikatın böyük hissəsini itirsə də görürük ki, hələ də dərs almayıb, Azərbaycana qarşı təxribatlar davam edir, minalar basdırırlar yerlər, diversiya qrupları göndərirlər. Bunun qarşısını almağın iki yolu var və bu vaxtda mən günlərdir yazıram, açıqlamalar verirəm. Birinci yol sərhəd tamamən qapanmalıdır, üstəgə Laçın dəhlizi də qapanmalıdır. Çünki minalara Laçın dəhlizi üzərindən də, yəni Rusların gözü qarşısında da gətirib torpaqlarımızı yerləşdirə bilərlər. 44 günlük savaş başa çatdıqdan sonra zaman-zaman Qarabağda qalmış erməni separatçı silahlı dəstələri silahlandırılması haqqında, eləcə də onların güya hansısa özünü müdafiə üçün yenidən ordu quruculuğu ilə məşğul olduqları haqqında məlumatlara rast gəlməkdəyik. Politoloq Elxan Şahinoğlu minaların bastırılmasında da Qarabağda olan separatçıların rolunun olduğunu inkar etmir. Dağlıq Qarabağda olan separatçılar təşkil olunmaz. Yəni bu minaları ya Ermənistana gələn diversiya qrupları bastırır yerdə, necə ki son hadisədə bunu göstərir, yenə də ələ keçiriblər. Ya da Dağlıq Qarabağdakı separatçılar o cığırları yaxşı tanırlar, axşamlar o binaları bastırırlar, özləri də artıq etiraf edirlər. Demək ya sərhədləri qapatmalıyıq və Qarabağdakı separatçılara təhsil edir. Bunu etməsə çox təəssüf ki, təxribatlar da davam edəcək və vətəndaşlarımız da həlak olacaq. Ağır müharibə bitməsinə görə neçə ay keçib, onlarla vətəndaşımız minalarda həlak olub. Nə qədər adamımız yaralanıb bu mina və bu proses hələ də davam edir. Və Rusiya buna göz yumur. Rusiya Ermənistana təzyiq etmir. Minalanmış ərazilərin xəritələrini də bizə heç kim vermir. Ya bu təxribatlar davam edir. Buna qarşı qəti addımlar atmalıyıq. Necə ki biz itki veririk, Ermənistan da o qədər itki verməlidir. Lazım gəlsə, yəni biz hətta özümüz də, əgər bizimlə mina müharibəsi aparırlarsa, biz də mina müharibəsi aparmalı və Ermənistan ərazisində minalar basdırmalıyıq ki, qarşı tərəf də itki versin. Bunun başqa yolu, başqa alternativi yoxdur.